Bəli, əziz dostlar. Kartof qızartması, pomidor qızartması və balıq qızartması. Balıq skumbriyadır. Başsız balıq. Yanında da qırmızı başdoğan və xiyar. Balığı qızartmadan öncə qəşəng doğradım, yudum. Duz istiyor və balıq ədviyyatı var. O şəkildə onu bastırma edirsən, qoyursan bir yarım saat buzxanada özünü tutur. Ondan sonra da unu əliyib qızardırsan. Çox dadlı olur. Pomidorun da üstünə ortadan böləndən sonra duz istiyor və qızardırsan. Qabığından nə geçer rahat çıxır. Mən ümumiyyətlə balıq sevənəm. Tanıyanlar, bilənlər bilir. Ola bilər kimsə desin, yayda balıq. Düzdür, balığın sezonu aprel ayına kimi olur. Amma ara sıra belə görürsən ki, adamın ürəyi istəyir. Ben skumbriyanı ona göre sevirəm ki. Çünkü skumbriyanın xırda sümükləri olmur. Gözüm axtıyım. Ay. Skumbriyanın xırda sümükləri olmur. Yiyənlər, bilənlər bilir. Siz de aziz dostlar bu şekilde pişirin ve yiyin.